Salam, hər vaxtınız xeyir, əziz izləyicilər. Məktəbdən verilişinə baxırsınız. Biz bugün valideyn-övlad münasibətlərindən danışacağıq. Bizim qonaqlarımız var. Mən birinci istəyərdim xanımımızı təqdim edeyim, Yasəmən Cabbarova və atası. Ümid edirəm ki, xətrinizə dəyməz belə təqdim eləsək. Atası Ceyhun Cabbarov, Ceyhun müəllim, həm də müəllim işləyir. Xoş gəlmisiniz. Xoş gördük, təşəkkür edirəm dəvətiniz üçün. Necəsiniz? Çox sağ olun. Yasəmən, sən salamlamaq istəyirsən. Yasəmən, mən istəyirəm, hə, Yasəmən bir əhvalını soruşum. Yasəmən, necəsən? Yaxşı. Yaxşısan. Səhər məktəbdə idin. Məktəbdən gəlmisən bura. Mən təşəkkür edirəm sənə. Bilirəm ki, səhər tezdən duran, yuxudan oyanan uşaqlar biraz yorğun olurlar, amma bizim üçün vaxt ayırmısan. Biz də çalışacağıq səni çox yormayaq, atanı daha çox danışdıraq arada, amma sənə də suallar verəcəm. Mən sən deyirəm, müraciət edirəm. Narahat olmursan? Hə? Tamam, onda verişimizə davam eləyək. Əslində bizim mövzumuz valideyn münasibətləri övlad. Biz adətən məktəblərdə olduğumuz zaman, ümumiyyətlə konsultasiya müraciət olunduğu zaman çox vaxt bizə analar müraciət edirlər. Atalar tərbiyələndirmədən kənar olurlar. Daha çox onlarınki maddi dəstək, ailəni saxlamaq kimi öhdəçilikləri. Sizin fikriniz fərqli olduğu bəllidir. Mən soruşmaq istəyirəm ki, siz nə dərəcədə tərbiyələndirmədə iştirak edirdiniz və nədən başlamışdınız? Yəni, belə bir şey deyim ki, əslində, yəni Yasəmin mənim yaxşı valideynliyimin bir səbəbi ilə deyil. Yəni, sadəcə mən müəllim olaraq işlədiyimə görə çoxlu həm müsbət, həm də mənfi örnəkləri gördüyümə görə artıq mən də biraz analiz edib, yəni mən öz övladımdan nələri etməliyəm, nələri etməməliyəm, onları tapdım özüm üçün, belə deyək. Və gördüyüm ən, belə deyək də, ən vurucu statistika oydu ki, yəni şagirdlərdə əgər problem varsa, bu 80%-90% atanın qayğısızlığı ilə əlaqədar bir şeydir. Yəni uşağın evdə atası var, amma atası qayğı göstərmirsə və ya da maraqlanmırsa, bu uşaqda problem olma ehtimalı çox yüksəkdir. Çünki mən belə deyək, müəllimliyi etdiyim zaman sinif rəhbəri olduğum uşaqların evlərinə, ailə ziyarətlərinə gedirdik. Yəni bizdə belə deyək, özəl məktəblərdə belə bir norma var idi ki, gedib uşağın hansı vəziyyətdə dərs çalışır, otağı necədir, havalanırmı, pəncərə varmı. Məsələn, bu tipli yəni həm baxırdıq, həm də yön verirdik. Məsələn, çünki ki, masası əgər pəncərənin qabağındadırsa, bəzən deyir ki, orada uşağın diqqəti dağıla bilər, onu yan tərəfə qoyaq. Yəni, dağınıqdırmı, düzgündürmü, bunlar hamısının rolu var. Yəni, uşağın evdəki vəziyyəti də önəmlidir. Təbii, ora gedəndə mən ilk başda Türkiyədə işləməyə başlamışam. Orada ailələrlə də həm səmimi olurduq, həm də söhbət edirdik. Və orada görürdük, yəni görürdüm ki, hansı var, yəni ailədə nə cür problem var, o problem uşağa necə təsir göstərir. Və onu dediyim kimi gördüm ki, əgər problemli bir uşaq varsa, yəni ata böyük ehtimal diqqət ayırmayıb, qayğı göstərməyib. Bunun, belə deyək, bu çətin bir şeydir əslində. Birincisi, Türkiyədə də elə idi, burada Azərbaycanda lap o şəkildədir, atalar çox işləyir. Yəni, belə deyək də, atalar çox işləməlidirlər və daha, belə deyək də, ağır işlərdə də işləyə bilirlər. Məsəl üçün, bizim oradakı məktəbin bir çox valideyn maşın ustası idi. Yəni, bunlar günəşlə işləyirlər. Yəni, səhər günəş olanda gedirlər, dükkanı açırlar, təmir edəməyə başlayırlar. Oca qaranlıq olduğundan yəni, sonra... Yəni, gün batana qədər işləyirlər. Gün batana qədər işləyirlər. Yəni, evə gəlir 7-8 və bütün gün orada motor səsi, səslər, çəkik səsi yorğun olur. Beyin, yəni, səsdən də narahat olur. Evə gələndə artıq istəmir. Yəni, evdə uşaq səs eləsin, danışsın, ya da ağlasın, məsəl üçün. Ona görə çəkilir bir qırağa. Yəni, bu təbii bir istək kimi gəlir mənə. Sadəcə burada artıq ona görə evlənmədən öncə və yaxud da uşaq dünyaya gətirmədən öncə bunu yaxşı düşünmək lazımdır. Yəni, mən səbrim hal-hazırda varmı, ata olmağa vaxtım varmı və maddi imkanlar da hal-hazırda çox önəmlidir. İstəyirsən ki, uşağın inkişaf eləsin, əlavə nəsə bir yerə göndərim, idmana göndərim, rəsmə göndərim, amma bunlar hamısı ödəniş və vaxt tələb eləyir. Mən onları görəndən sonra, yəni artıq belə deyək də, Yasəmin də həyat dünyaya gələndən sonra, yəni mən dedim ki, yəni valideyn adı heç vaxt silinmir. Yəni məsələn insan evlənər, boşanar, artıq ər idin, artıq deyilsən də. Amma ata və ana elədir ki, uşaq dünyaya gələndə atsan belə o ad sənin üzərindədir. Yəni və məsuliyyəti tamamilə bizə aiddir. Yəni, bunu dərk eləmək vacibdir. Məncə, bir valideynlikdə birinci bunu dərk eləmək lazımdır. Yəni, bu uşağın bütün gələcəyi, hər şeyi yəni, həm ananın, həm atanın məsuliyyətindədir. Mənim yoldaşım çox böyük fədakarlıq eləmişdi. Yəni, o işləmirdi. Məsələn, Yasəmin 3 yaşına qədər çalışmırdı.
və vaxt çox ayırdım. Mən belə bəlkə görsənə bilərəm ki, dəhşət belə çox vaxt ayırıram, amma o elə deyil. Yəni vaxt çoxluğundan əlavə, təbii ki, xanımların vaxtın səmərəli bir şəkildə və müsbət emosiyalarla dolu keçməyinə sərf eləmək lazımdır. Yəni adətən bizdə problem nədir? Atalar məşğul olmur, olmur, olmur. Sonra nəsə evdə problem olanda ata həmişə gəlir belə cəzalandırıcı, nə bilim, yəni, vuran, qorxuducu, yəni bu şəkildə olur. Yə, bu da artıq uşağın həm atadan çəkinməyinə, belə deyək, ata modeli səhv qurulmuş olur. Buna görə də mən ilk gündən etibarən Yasəminlə həmişə oynamışam, onu hətta iş yerimə götürmüşəm, bizim belə çoxlu arxiv şəkillərimiz var. Yəni bəzən mən dərslərim orada yatıb qalıb hardasa. Yəni belə vaxt keçiririk və mən müəllim olmağım, məsələn bağçadan etibarən mən aparıram, gətirirəm. İndi də məktəbə bərabər səhərlər gəlirik, axşam gəlirik. Yəni o vaxtlar ki var, yoldakı vaxtı belə. Onlar da çox yaxşı yəni, istifadə eləyirsiniz. Səmərəli keçirməyə çalışırıq. Yaradıcılıq işlərinə məşğul olursunuz. Bəli, yəni mahnı oxuyuruq, bəzən danışırıq. Yəni ən azından mən evə gedənə qədər bu gün dərslərin necə keçdi, nə aldın, hansı qiymət aldın, bunları maraqlama şansım olur. Amma hər atada bu olmaya bilər, yəni ata başqa yerdə işləyirsə, bu olmayacaq. Ceyhun bəy, yaxşı maraqlı məqamlara toxundunuz. Məsələn, bu ataların işləməyi ilə bağlı, amma mən bugün işdən xanımlar görürəm, yəni eyni vəziyyətdə olan xanımlar görürəm. O demək deyil ki, kimsə gedib çalışmalıdır. Yəni bunun mənəvi ağırlıqları da var. Məsələn, zihni işdə çalışan qadınlar var ki, onlar da çox yorğun olurlar, amma gələndə ata qədər belə etimadsız yanaşmırlar, layiqət yanaşmırlar uşağa. Məsələn, bax bu məqamlarda mənə elə gəlir bizdəki ailə modeli biraz bizə mane olur. Düşünürlər ki, kişilər düşünürlər ki, mən əgər nəinki ağır işlərdə çalışan, adi işlərdə məsələn müəllim kimi çalışan adamlarda da bu düşüncə formalaşır ki, evdə xanım işləsə də, işləməsə də, yəni ev xanımı olsa da, olmasa da, mütləq qadın uşaqla maraqlanmalıdır. Onun öhdəlikləri daha çoxdur. Yəni yanaşma əslində bu cürdür. Məsələn, son illərdə bundan bir neçə il əvvəl idi bizdə bax bu formada ata-bala münasibətlərini belə deyək, dəbə düşdü. Video çarxla nə bilim çəkdilər, elədilər. Mən yadıma sala bilmirəm indi blogerlər var idi. Yadımdadır ki, ekiz qızı var idi. Həmin o ata ilə, hə, mən indi çox əfsus ki, yadıma sala bilmirəm. Həmin o ata ilə bax bu münasibətlər dəbə düşdü. Ümumiyyətlə bizim cəmiyyətdə kişi kultu var da, belə bir dominantlıq var. Bəlkə də bizə ona görə çox qəribə, çox belə təəccüblə qarşıladıq bu məqamları ki, ha, baxın, ata qızlarından məşğul olur, onları hətta bələy eləyir. Bax, bu cür yanaşma bizdə çox qeyri-adi qarşılandı və ona görə, bax, bu sizin kimi adamlar birdən-birə bizim örnəyimizə çevrildiz. Ata modeli olaraq bir örnəyə çevrildiz və mən hələ, bəlkə bu təəssüf eləyici məqamdır ki, 2-3 il, bəlkə də 5 ildə hələ belə davam eləyəcək bizdə. Yəni, sizin kimi adamların olmağına hələ çox ehtiyac var. Çünki, məsələ, inkişaf eləmiş cəmiyyətlərdə, modellərdə, yəni, bu adi qarşılanan nə var ki? Yəni, məişət qayğılarıdır. Qadının məişətdə qayğısı nə qədərsə, kişinin qayğısı olmalıdır, o qədər olmalıdır. Və başqa cəmiyyətlərdəki adamlar, tutaq, inkişaf eləmiş cəmiyyətlərdəki adamlar, qadın və kişi bərabərliyini, məişətdə bütün qayğıları bərabər sayan insanlar bunu qeyri-adi qarşılamayacaqlar. Bax, biz ona görə, məsələn, Ceyhun bəy kimi örnəkləri belə təəccüblə qarşılayırıq, qeyri-adi qarşılayırıq, sevinərək qarşılayırıq ki, nə yaxşı bizdə belə bir ata modeli var. İndi siz özünüz etiraf elədiniz ki, xanımın bax, bu fədakarlıqları var. Mən gələndən sonra da məşğul olmuşam. Mən istəyərdim ki, siz konkret misallarla verəsiniz. Məsələn, Yasəminin məktəbə qədər olan hissəsində hansı modellərdən, hansı üsullardan istifadə elədiniz? Mən hətta sizin film müzakirənizdə görmüşəm. Maraqlıdır ata ilə o müzakirələrə eləmək. Hə, maraqlıdır. Bax, bir-iki misallarla istəyərdim ki, örnək verəsiniz. Necə məşğul olmaq, hansı yaşda, necə, hansı formada məşğul olmaq lazımdır? Təbii ki, belə, indi o bayaq dediyi şeyə belə bir xahişəyə çıxım ki, yəni qadınla kişinin də fərqi var. Yəni qadın, uşaq artıq belə deyək də, ana bətnindən olmağından etibarən ya uşağa qarşı bir his oyanır. Genetikasında təbii ki, qayğı daha çoxdur. Hə, yəni ümumiyyətlə bir emosional bir bağ var. Bə. Amma kişilərdə o elə deyil. Yəni bizdə bəlkə də o uşaq 8-9-cu aydan sonra nəyəsə oxşamağa başlayandan sonra belə deyək. Ondan sonra kişi şirin gəlir. Əgər o da kişi uşaqla vaxt ayırsa və o belə şirinlik göstərsə, o əmələ gəlir. Bizdə problem odur ki, elə o görmür uşağı. O da əmələ gəlmir bəzən. Yəni o əmələ gələndən sonra artıq bəzən kişi özü də qopa bilmir də. Yəni ata özü də çox maraqlı gəlir.
Adı bələyin dəyişdirilməyində belə psixoloqlar bəlkə deyə bilər ki, yəni bunu ata çox tez-tez etməməlidir. Yəni nadir hallarda lazım olan zaman etməyində heç bir problem yoxdur, amma uşaq o məhrəmiyyət dediyimiz şeyi bəlkə də anası ilə daha yaşamalıdır. Bəli. Bu tipli məsələlər də var. Yəni ata ilə hər şeyə onsuz da bunu girməlidir. Daimi edənlər inanmıram ki, o qədər də çox olsun, amma bəli. Ən azından yəni hərdən etmək olar. Bəli, yox, təbii ki, mən bəzən indi bizim ikinci uşaq da var, yəni bir yaşlı bir oğlan da var. Yəni o məsəl üçün bizim yoldaşım rayona gedə bilər, uşaq məndə qalır. Yəni bir gün məndə qalır. Yəni bir gün yatızdırıram da, oyandıram, yorulmursunuz. Sonra gələndə şikayət edirəm. Təbii ki, təbii ki yoruluram. Yəni ümumiyyətlə mən yoldaşıma da deyim şeydir ki, biz bəlkə tam ştat işləyirik, siz amma tam gün işləyirsiniz də. Yəni bütün gün məsələn. Ömrü boyu ştatdadır valideynlər. Hə, yəni ki, gecə də qalxanda məsəl üçün də, yəni yoldaşım sağ olsun çox kimsə o qalxıb uşağa baxırdı. Mən çünki səhər işə gedəcəydim, deyə ki, o mən yuxumu alıb gedirəm. Olama durub kömək edirdi. Yəni bunlar. Amma biz konkret nə edirik? Xüsusilə Yasəmin artıq 1 yaş yarım olandan sonra mən Yasəminlə çoxlu biz məsəl üçün fərqli dillərdə videolara baxırdıq. Yəni bəzən bizdə belə bir anlayış var ki, uşağı nə bilim televizorun qabağına qoymaq səhvdir və ya da ümumiyyətlə hər şeydən yəni ziyan ola bilər. Amma elə deyil. Yəni uşağın müəyyən vaxtlarda planşetdən məsəl Yasəmin o vaxtdan məsəl çoxlu fərqli ingilis dilində, rus dilində onsuz da biz Türkiyədə idi, Türk dilində izləyirdi televizoru. Yəni o onun dil məsəl üçün qavramağına yardımı oldu. Təbii. Yəni o cəhətdən məsəl üçün biz bunları elədik. Məsələn hansı tip videolara baxırdınız? Yasəmin yadındadır baxdıqların? Təxminən yəni, onlar videolarda olduğuna görə bir çoxunu indi baxır, görə bilir. Məsələn hansı cizgi filmlər? Bax öz yaşıtlarına, dostlarına hansı cizgi filmlərini tövsiyə edə bilərsən? Hansılara baxsalar nəsə öyrənə bilərlər səncə? Heyvanlar aləmi mi olsun, hansısa dərs mi olsun? Yadına düşən biri var, ya atan kömək eləyər, atandan kömək istəyər. Yəni, təbii ki, uşaq vaxtı izlədiyi, məsəl üçün, Türkiyədə kanallarda, nə bilim, Pepe var idi o vaxtı, Pocoyo var idi, Kayu var idi. Hətta Yasəmin Kayunun ləhcəsi ilə danışırdı. Yəni çox gözəl. Mən də baxırdım Kayı çox sevirdim. Onlar bilərəkdən məsəl üçün seçilirdi. Çünki onlar məsəl Pepe olsun və Türkiyədə belə deyək də xüsusilə son zamanlarda animasiya multfilmləri yazılanda, çəkiləndə bir psixoloq, uşaq psixoloqundan hər bölümü uşaq psixoloqundan məsləhətləşərək çəkirdilər. Hamısı yox, amma bir çoxu. Hər yaş qrupunda uşaqların nitq qabiliyyəti, düşüncə qabiliyyəti hansı formada olmalıdır, onu obrazın üzərinə köçürürlər. Və məsələn, Kayuda çox güclü empatiya var idi. Məsələn, empatiya, çünki o Kayu özümüz biz ki, məsələn, xərçəng xəstəsi uşaq idi və o ümumiyyətlə digərlərinə qarşı davranış da çox gözəl ifadə edirdi. Yəni mən orada rahat idim. Nəsə baxanda eləyəndə və ondan əlavə ingilis dilində bu məşhur ABC-dir, Daddy Finger Bəli. Tipli mahnıları da ingilis dilində baxırdı. Sizin ifa elədiyiniz Bəli. Mahnılar. Yəni, mən istəyərdim, üzr istəyirəm, elə bu məqamda bizim tamaşaçılarımız da həmin o klipdən bir parçanı izləsinlər. Biz sonra söhbətimizə davam eləyəcəyik. Yes, baba. Videolardan əlavə olaraq mən mümkün mərtəbə Yasəmindən gəzməyə, məsələn, alış-veriş mərkəzinə gedəndə, maşınla harasa gedəndə, marketə gedəndə belə Yasəmindən, çünki vaxt yoxdur həqiqətən, yəni işdən gəlirsən, həm də alış-veriş eləməlisən. Yəni onu da özünüzə bir qənimət bilirsiniz ki, uşağınızı da. Bəli, yəni onu da özümlə götürürəm, məsəl üçün gedirdik marketdə 30 dururam arabada, yəni alırıq, edirik. Onu marketə. Həm də yaxşıdır. Yəni əslində uşağa alış-veriş mədəniyyətini öyrətmək. Amma bir məqamda var ki, biz məsələn valideynlərə tövsiyə edəndə ki, uşağı tutaq ki, gəzməyə aparın və ya da alış-verişə olur ki, valideyn aparır parka.
uşaq öz üçün oynayır, valideyn onu sadəcə gözdür. Bu birgə zaman keçirmək sayılmır. Amma siz həyatınızdan örnəklərlə çox gözəl tövsiyələr də vermiş oldunuz izləyicilərimizə. Yəni eyni prosesləri əslində uşaq öyrənir. Yəni alış-veriş birgə. seçim eləmək, ərzaq olsun, geyim olsun əslində çox yaxşıdır. Yəni bu yaşdan onu öyrənmək, ayırd edə bilmək ki, hansı bahadır, hansını biz almalıyıq, daha ucuz və keyfiyyətli məhsullar alaq, cibimizə ziyan olmasın. Əslində uşaqlar bu yaşda bunu öyrənsələr, mənə gəlir ki, yaxşı olardı. Yəni, bəzən, Yasemin daha bulacaq, yəni, bir yaş yarım idi, iki yaş idi, təzə-təzə yeriyirdi, məsələn, aparırdıq özümüzdən. Həm, yəni, bunun üçün nə olur? Mən ayrıca vaxt ayırmıram, onsuz da bunu eləyəcəm. Yəni, uşaqla bir yerdə gedirik, gəzirik, yəni, optimizasiya edirik də, belə deyək, vaxtımızı. İş yerinə aparırdım, orada da görürdülər, yəni marxı gəldi. Daha sonra mən iş yerindən ingilis dilindəki kitablar gətirirdim. Yasemin də belə deyək, baxırdı, marxı gəldi, şəkildi kitablar. Hətta bizim də kanalımızda bir video var. Yasemin 2-3 yaşında olar, mənə ingilis dilində suallar soruşur, deyək ki. Yəni, həm də belə deyək, bəlkə də müəllim olmağımın gətirdiyi plusla, belə deyək, həm də yeri gələndə müəllim kimi də bəzi şeylər öyrətməyə çalışmışam, bəzi şeylər mən ona soruşmuşam, oyunlar şəklində. Yəni, hər ikiniz o tərəfdən şanslısınız ki, siz müəllim olmuşsunuz, öyrənmişsiniz. Yoldaşım da müəllimdir. Ona görə ziyalı ailədə. Yasemin də sizin oğlunuz da şanslıdır ki, ziyalı ailədə doğulublar. Bir də ən sonda biz çoxlu mahnılara qulaşmışıq. Yəni, musiqiyə çox qulaşmışıq Yasemindən bir yerdə. Bəlkə ondan da irəli gələn Yasemində o ritm duyğusu deyək, musiqi sevgisi. Yasemin, biz ən çox kimi izləyirdik sən uşaq olanda? Qarəmi var, bizim başqa kimi izləyirdik, məşhur belə, ən çox, ən məşhur kimi var idi. Mən də öyrənmək istəyərdim Yasemindən, başqa hansı müzik. Belə, onun dal-dala gedir belə. Michael Jackson izləyir. Sevirsən, mən də çox sevirəm. Sonra başqa var, başqa. Mən də istəyərdim ki, Yasemin'in izlədiyi, dinlədiyi musiqilərdən dinləyim, əgər mənə də tövsiyə eləyərdisə. Paylaş bizimlə, sənə nə maraqlıdır, nə istəyirsən? Yasemin ilk dinlədiyi mahnılardan biri də İbrahim Tatlıses olub. Yəni, orada tək-tək mahnısı var. Bir dəfə mən doğrudan sizdə gördüyüm, siz tək-tək mahnısını dinləyirdiniz. Özdə çox, harca 1-2 yaşı var idi orada. 2 yaşı var idi. Siz verirsiniz planşeti ki, oradan bir mahnı gəlir seçək. Sonra deyir ki, tək-tək mahnısını dinləyirik. Birlikdə dinləyirdiniz. Mən o videonu görmüşdüm. Yəni, o tək-tək mahnısını çoxlu dinləyirdim. Musiqi zövqü yaxşıdır. Yəni, damardan girdik musiqiyə, belə deyək. Yəni, musiqi dinləyirdik, dedim kimi. Yəni, sonra yəni, anası təbii ki, məşğul olurdu. Bizim Türkiyədə məntiq oyunları, yəni Zekari adında, yəni uşaqların məntiqini inkişaf etdirən xüsusi dəstələr var idi. Yəni, onlarla anası məşğul olurdu. Mən daha çox dedim ki, mənlə vaxt keçir, limitli vaxtımız var idi. Yəni o vaxtı səmərəli istifadə edirdim. Yəni mən özüm həm çünki işləyirdim, həm də doktorantura oxuyurdum. Yəni həm oxuyurdum, həm işləyirdim. Çətin olurdu, vaxt az qalırdı. Yəni o vaxtına görə səmərəli bir şəkildə istifadə etməyə çalışırdım ki, mən bilirdim, əgər etməsəm bu gün sabah yəni onun əziyyətini yenə mən çəkəcəm. Çünki mən onu gördüm ki, biz çox dəhşət varlı insanlar var idi. Yəni, özəl məktəbdə deyək ki, mənim şagirdim. İndi də bu şəkildədir. Elə bilir ki, özəl məktəbə məsələn, mən pul verirəm. Yəni, hər şey onun hər şey içərisində var. Bitdi. Mənə artıq heç bir yük düşməyədir. Pulunu verirəm də. Elə deyil. Yəni, uşaq evə gələndən sonra mütləq valideyn maraqlanmalıdır. Yəni, ata da heç olmasa, yəni nə qədər ağır işdə də olsa, bir yarım saat, 40 dəqiqə vaxt ayırmağa çalışmalıdır. Yaxşı məqama toxundunuz. Tək tərəfli tərbiyə biraz çətin məsələdir. Məsələn, çox adam düşünür ki, ana ziyalıdır, məşğul olur, bəs eləyir. Amma atadan gördüyü qayğı, hətta qayğısızlıq belə uşağa daha çox travma vurur. Xüsusən oğlan uşaqlarında bunu mən çox müşahidə eləmişəm. Bu məqamda yadıma düşdü. Kafkanın Atama Məktub kitabında belə bir məqam var. Baxmayaraq ki, onların həmişə aralarında münasibətləri yaxşı olmayıb. Amma çox o fikir heç vaxt mənim yadımdan çıxmaz. Deyir ki, baxmayaraq ki, mən atamı çox az görürdüm. O gəldiyi bir saat belə, bir an belə mənim üçün ən təsir edici məqamı idi. Yəni, mən ona oxşuyurdum. Hiss edirdim ki, bir dəfə gəlməklə, mən onu görməklə, mən daha çox getdikcə ona oxşuyuram. Yəni, onun mənə təsiri çoxdur. Mən istəyərdim ki, elə bax, sizin simanızda da, sizin timsalınızda da atalar bunu nəzərə alsınlar, bu məqamları. Verilişimizin sonuna yaxınlaşırıq. Mən istəyərdim bir neçə dəqiqəlik də Yasəminin, bax, indiki dərs prosesinə münasibətiniz və onunla necə məşğul olursunuz? Valideynin bəlkə uşağa vaxt ayırmalı olduğu vaxt məktəbə qədərdir.
Yəni bizdə valideynlər birinci sinif uşağı hansısa məktəbə yerləşdirəndə daha çox belə yaxşı məktəb axtarırlar. Bir də 10-cu sinifdə kurs axtarırlar ki, universitetə getsin. Amma bu çox səhv bir yanaşmadır. Yəni mən özüm də bunu bildiyimə görə Yasəminə xüsusilə yəni məktəbə qədərində çox vaxt ayırmışam. İndi də rahatlığını yaşayıram onun. Yəni artıq yəni, biz təməl yaxşı qoyulub. Bəli, yəni təməl yaxşı olandan sonra, yəni çünki birinci sinifdə artıq uşaqlar gəlir. Əgər onlar biri o birindən geridə qalırsa, bu yəni məsələn biri daha tez oxumağa başlayırsa, bu demək ki, evdə daha az məşğul olunur. Amma yəni Yasəminlə o qədər məşğul olmuşuq ki, yəni lazımi qədər də və indi rahatıq. Yəni Yasəmin indi maşallah gəlir evə, ev tapşırıqlarını öz eləyir. Hətta yəni öz məsuliyyətini artıq başa düşür, vərdiş halını düşür. Yəni belə deyək, artıq məsələn onlarda hər həftə faktlar soruşurlar. Gedin məsələn 3 maraqlı fakt şey edin. İndi evdə görürəm ki, dünən Yasəmin telefonda heç yazmır ha. Orda Google-ın səs şeyini dedi ki, İngiliscə dedi ki, mənə falan şey haqqında 3 dənə maraqlı fakt tap. O tapılır. Məsəl üçün girir, özü onları yazır, müəlliməyə aparır. Bu şəkildə. Yəni bir müstəqillik var, amma məsəl 1-ci sinifdə məsəl üçün ondan daha çox məşğul olurduq, məsəl baxırdıq, eləyirdik. Yəni məktəbi yaxşıdır. Məktəbi yaxşı olduğuna görə biraz o cəhətdən rahatıq. Amma yəni məktəbdə də tam o olmasa belə valideyn yenə nəzarət eləməlidir. Məktəbdən sonra mən ona soruşuram. Nə soruşuram sənə məktəbdən çıxandan sonra ən çox? Neçə aldın? 5, 4, 3. Mən həmişə 5 alıram. Afərin. Həmişə belə olsun, Yasəmin. Neçə onlar ulduz verirlər, neçə ulduz aldın məsəl üçün. Və Yasəmin bunu da vurğulayım ki, yəni 3 yaşında Türkiyədə türk dilində getdi bağçaya. Azərbaycana gəldi, onun 4 yaşı var idi, Azərbaycan dilində getdi. 5 yaşında bağçaya rus dilində getdi, indi də ingilis dilində oxuyur. Bunların, dedim ki, o hamısının arxasında nə deyənir, vaxtı ikən məşğul olma, o izləmələr, indi o rahatdır. Siz demək istəyirsiniz izləyicilərimizə ki, yəni valideyn uşaq düzgün münasibətini qurmaq üçün nə işi, nə vaxtın əhəmiyyəti yoxdur. Əsas sizin düşüncənizdir və yanaşmanız, necə yanaşırıq bu pozisiyada? Başdan özünü ona hazırlamalısan ki, mən ata olacağım və ya da mən ana olacağım. Müəyyən fədakarlıqları gözə almalısan, məsələn, ananın öz fədakarlıqları var, atanın öz fədakarlıqları var. Yəni, bu fədakarlıqları düşünəndən sonra mənə elə gəlir ki, yəni, qaçmasan, məsuliyyətdən qaçmasan, belə deyək, uşaq da problemsiz olacaq. Yəni, istədiyin, arzuladığın övladı yetişmək yəni, olur. Rahat bir insan olsan, uşağını sevsən, o məsuliyyəti dərk eləsən. Mən çünki gördüyüm, yəni, yaxşı uşaqlarda, yəni, atalar o cür idi. Yəni, işləyir də, eləyir də, yəni, dedim ki, çoxlu ata görməyimin. Yəni, bugün mən nəsə məsləhət verirəmsə, öz uşağımına görə yox, yəni bir uşaq böyütmüşəm deyə yox. Yəni, minlərlə uşaq və ailələri görmüşəm deyə bilirəm. Bəli. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Biz təşəkkür edirik. Xüsusilə sənə təşəkkür edirəm verişimizə gəldiyinə görə. Mən çox sevindim. Səndən şəxsən tanış olmama görə çox sevindim. Ümid edirəm ki, biz yenə görüşərik haradasa. Hə? Sağ olun. Beləliklə, bugünkü məktəbdən verilişimizdə valideyn-övlad mövzusu ilə yekunlaşdırırıq. Növbəti həftə yeni mövzu ilə qarşınızda olacaq. Sağ olun, salamat qalın.